Rusiya Federasiyası qlobal iqtisadiyyatda söz sahibi olan ölkələrdəndir. Dünyanın ən böyük əraziyə sahib dövlətinin ümumdaxili məhsul üzrə göstəriciləri bunu deməyə əsas verir. 1996-cı ildə 419 milyard dollardan yüksək olan rəqəmlər 2013-cü ildə 2,28 trilyon dolları ötüb. Növbəti 3 ildə müşahidə olunan azalma 2019-cu ildə 1,69 trilyon dollara qədər yüksəlsə də, pandemiya da daxil olmaqla qlobal təsirlər göstəricinin 2020-ci ildə 1,47 trilyon dollara düşməsinə səbəb olub. Buna baxmayaraq, ölkənin ümumdaxili məhsul istehsalını 2026-cı ildə 1,9 trilyon dollarlıq səviyyəyə çatdıracağı gözlənilir. Amma Rusiyanın zəngin resurslara sahib olması qlobal gücü əlində saxlamasına kifayət etmir. Buna görə də Federasiya enerji yataqlarının potensialı sayəsində əməkdaşlıqlarını genişləndirməyə diqqət yetirir. Bu baxımdan ölkə Asiya lideri Çinlə əlaqələrə daha çox əhəmiyyət verir. Tənli yekunlarına əsasən Birləşmiş Millətlər Təşkilatının ticarət palatasının rəqəmlərində ölkə arasında 146 milyard ABŞ dolları dəyərində ticarət dövriyyəsi olmuşdur. Rusiya Çinin əsas enerji təchizatçısıdır və 2014-cü ildə imzalanmış müqaviləyə əsasən deməli Çin Rusiyadan 400 milyard ABŞ dolları dəyərində qaz təchiz etməyi planlaşdırır və hal-hazırda da bu istiqamətdə böyük işlər gedir. Məsəl üçün, Rusiya Çin sərhədində çox böyük qaz emalı zavodunun inşası ilə məşğuldur. 18 milyard dollar dəyərində Qazpromun layihəsidir. Çin və Rusiyanın Amerika Birləşmiş Ştatları ilə mübarizəsi hər iki tərəfi yaxınlaşdıran əsas amillərdəndir. Dünyanın ikinci aparıcı iqtisadiyyatına sahib Çin və Birləşmiş Ştatların ümumi ticarət həcmi 2021-ci ildə 657,4 milyard dollara bərabər olub. Bu da son 11 ilin ən yüksək ikinci göstəricisidir. Rekord rəqəm 2018-ci ildə qeyd alınıb. Həmin il Birləşmiş Ştatlar Çin ticarət əməkdaşlığının həcmi 659,8 milyard dollara çatıb. Asiya liderinin təkcə Birləşmiş Ştatlarla yox, Avropa İttifaqı ilə də ticarət əməkdaşlığı diqqət çəkir. Respublikanın ittifaq ölkələri ilə ticarət həcmi 2020-ci ildə 700 milyardı keçib. Bu da Çinin təsir dairəsinin qitələrə yayılmasına əyani sübutdur. Rusiya isə enerji resursları hesabına Avropa ölkələrinə təzyiq etmək qabiliyyətinə malikdir. Rusiya Avropa İttifaqının təbii qazı olan tələbatının 39%-ni təmin edir. Bu göstərici neftdə 25, kömürdə isə 42%-ə bərabərdir. Hollandiya və Almaniyaya daha çox məhsul ixrac edən federasiyanın Avropa ilə ən böyük ticarət həcmi 282 milyard dollar olur. Məsələyə bu kontekstdə yanaşsaq, Rusiya və Çin əməkdaşlığının inkişafı dünyada güc balansının dəyişməsini şərtləndirə bilər. Bu əməkdaşlığın gedərək artması və başqa ölkələrində bura cəlb olunması yeni bir blokun, güclü bir blokun formalaşmasını ortaya çıxarır. Belə ki, məlumdur ki, Rusiyanın olduğu məkanda keçmiş Sovet İttifaqı respublikalarını, indiki MDB məkanının ölkələrini prosesə cəlb etmə potensialı var. Eyni zamanda İranın və Türkiyənin bu istiqamətdə qərblə olan soyuq münasibətləri burada yeni Rusiya üçün yeni fürsətlər ortaya çıxarır. Digər tərəfdən Şanqay İqtisadi Əməkdaşlıq Təşkilatındakı fəaliyyətlər ASEAN-ın prosesə cəlb edilməsi və ən sonda Avrasiya İttifaqı məsələləri bu təsirin başqa ölkələrin də cəlb edilməsi ilə ciddi bir qütübləşmənin ortaya çıxmasına səbəb ola bilər. Mütəxəssislərə görə Rusiya-Çin əməkdaşlığının formalaşdıra biləcəyi blok Şanxay İqtisadi Əməkdaşlıq Təşkilatının nüfuzunun artmasına səbəb olacaq. Qlobal ümumdaxili məhsulun 20%-dən çoxuna sahib olan təşkilat həm də Rusiya üçün maliyyə sığortası rolunu oynaya bilər. Yəni, Rusiyanın SWIFT sistemindən çıxarılması fonunda təşkilatın əhəmiyyəti daha da artacaq. O ölkələr öz aralarında artıq vahid valyuta siyasət etmək istəyirlər. Bu da bilavasitə qərbin maraqlarını tamamilə ziddir. Çünki əgər dollar və evronun dövriyyədən çıxarılması şərq ölkələrində, bu Amerika Birləşmiş Ştatlarının, o cümlədən qərb ölkələrinin bu şərqdəki ticarətə nəzarətini bir növ məhdudlaşdıracaq. Amma mən elə fikirləşirəm ki, bu məsələlər Çinin Rusiya ilə yaxınlaşması qərb əleyhinə kifayət qədər böyük vasitə olacaq ki, Rusiyada da bu tərəfdaşlıqdan, bu vasitədən kifayət qədər istifadə edəcək.
Qlobal vəziyyətin dəyişməsi dünya iqtisadiyyatı ilə bağlı mənfi proqnozlara səbəb olur. Tərəflərin bloklar yaratması dünya iqtisadiyyatında təchizat zənciri və maliyyə sisteminə təsir edəcək. Əslində bu blokun blokda yer alan ölkələr xüsusilə Çinin təchizat zəncirindəki mövqeyini nəzərə alsaq, bu əslində bir tərəfdən elə bu gün də müşahidə etdiyimiz kimi enerji qiymətlərinin artımına birbaşa təsir göstərəcək. Bu qiymətlər ümumi səviyyəsində, yəni digər bir ifadə ilə inflyasiyanın artımında rol oynaya bilər, artımına gətirə bilər. Onsuz da qlobal bazarda əmtəə və xidmətlərin qiymətlərinin artım dövrünü yaşayırıq və eyni zamanda bu qlobal təchizat zəncirində problem meydana gətirdiyi üçün bütünlükdə dünya iqtisadiyyatına öz mənfi təsirini göstərmiş olacaqdır. Qərb ölkələri Rusiya-Çin müttəfiqliyinin daimi olacağını düşünməsə də, siyasi proseslər vəziyyətin əksini göstərir. Son dövrlər iki ölkənin siyasi arenada baş verən hadisələrdəki mövqeyi buna əyani sübutdur. Biz ən son hətta Çin-Türkiyə qarşıdurmasında, Suriya məsələsində, Çin-Amerika qarşıdurmasında və Rusiyanın Avropa və Amerika ilə Birləşmiş Ştatlar ilə qarşıdurmasında açıq şəkildə görürük ki, Çin ilə Rusiya ittifaqı Qərbin zənn etdiyindən daha möhkəmdir. Ən azından indiki məqamda Rusiyaya qarşı sanksiyaların artacağı dövrdə, Rusiyanın qlobal məkanı təşkilənəcəyi dövrdə Çin Rusiyanın birbaşa müttəfiqinə imtina edib qərbə doğru yanaşması real görünmürdü. Və yaxud tam tərsi, indiki dövrdə Çinin mühasirə alındığı Cənubi Çin dənizində, dənizdə mühasirə alınmağa çalışıldığı, burada mühasirə alınmağa çalışıldığı, Çinin iqtisadi bölməsinin hansısa şəkildə formaya salınmağa çalışıldığı ikinci dövrdə Rusiyanın birbaşa Çin yalnız qoyulması gözlənilmir. Proqnozlara görə Rusiya-Ukrayna müharibəsi Çinin investisiya layihələrinə, eyni zamanda qlobal iqtisadiyyata ciddi təsir göstərəcək. Ötən ilin yekunlarına dair hesabatda Çin deməli investorları Rusiyaya 3.7 milyard ABŞ dolları dəyərində yatırım etmişlər. Bununla yanaşı Rusiya iqtisadiyyatına qərbdən də milyardlarla yatırımlar gəlmişdir. Bununla yanaşı həm də Ukrayna iqtisadiyyatına deməli son bir ildə 6 böyük layihə Çin tərəfdən yatırım edilmişdir ki, müharibənin başlanması qeyri-stabillik müvafiq yatırımları məhdudlaşdıracaq, onların layihələrin icrasının inkişafını məhdudlaşdıracaq və yeni yatırımların qarşısını alacaq ki, bu da müəyyən sosial gərginliyə gətirib çıxaracaq, iqtisadi böhrana gətirib çıxacaq və maliyyə bazarlarında olan bu gərginliyi artıracaq, müəyyən növ təbii sərvət məhsullarının, o cümlədən də valyutaların dəyərləndirilməsində müəyyən təsirlərə gətirib çıxaracaq. Ukraynada Çin üçün xüsusi əhəmiyyətə malikdir. Təkcə ötən il iki ölkə arasında ticarət dövriyyəsi 103 milyard dolları keçib. Bu göstərici Rusiya ilə Çinin dövriyyəsindən təqribən 40% azdır. Nisbət böyük görünsə də, Çinin maliyyə etkisi ilə razılaşması və Ukraynadakı layihələrdən əl çəkməsi gözlənilmir. Amma müharibədən sonraki vəziyyət də Çini ehtiyatlı davranmağa sövq edəcək. Çin investorlarının Ukraynaya etdiyi yatırımlar Çinin bu istiqamətdə qismən ehtiyatlı davranmasına gətirib çıxarır. Müharibənin gedişindən asılı olaraq bu regionda iqtisadi vəziyyət öz gərginliyini hələ bir müddət saxlayacaq. Və bu gərginlik müharibənin yekunlaşması ilə bitməyəcək və çünki bilirsiniz bu regionda bir çox mübahisəli ərazilər var. Eyni ilə də həm Ukraynanın, həm Moldovanın, həm Gürcüstanın ki, bu da bu ölkələrin xarici yatırım cəlbinə çox böyük məhdudiyyətlər törədir. Qlobal proseslər fonunda Rusiya-Çin əlaqələrinin də davamlı olacağı gözlənilmir. Asiya regionu uğrunda mübarizə iki ölkənin mənafelərinə ziddir. Və bu da Rusiya-Çin müttəfiqliyinin əleyhinədir. Çinin ilk hədəfi bu regionda məhz Rusiya, Hindistan, hətta daha sonra Türkiyədir. Çünki Çinin əsas iddiaları Avrasiya regionuna ağırlıq etməklə bağlıdır. Digər tərəfdən Rusiyada Avrasiyaçılığın əsas dayaqlarından biridir. Avrasiya ideologiyasının təməl məhz Rusiyadan çıxır və Rusiya həm Avropanın, həm də Asiyanın mərkəzində özünü isə bu Avrasiya regionunda hakim mövqedə görmək istəyir. Bu da Rusiyanın dövlət siyasətidir. Ona görə uzun müddətli dövrdə bu dövlətlərin bir-birilə müttəfiqliyinin alınması çətin məsələdir. Ümumilikdə Rusiyanın qlobal səviyyədə əhəmiyyəti böyüdür. Avropa üçün əsas enerji təminatçısı, Çin üçün Birləşmiş Ştatlara qarşı potensial müttəfiq, Mərkəzi Asiya üçün hegemon qüvvə olan federasiya Qərbin sanksiyalarına məruz qalır. Buna görə də ölkənin regional əməkdaşlıqlar qurması gələcək perspektivdə daha davamlı inkişafa və uzunmüddətli müttəfiqlər qazanmasına şərait yaradacaq.